Finlandiyanın paytaxtı Helsinki'də gecə həyatı ilə məşğul olan mer seçiləcək. Evropuls xəbər verir ki, bu vəzifəyə seçkilər yaxın vaxtda baş tutacaq. Onun səlahiyyət müddəti isə 2021-ci ilin axırına dək olacaq. Sorğu nəticəsində bəlli olub ki, Helsinki əhalisi gecələr işləyən sosial obyektlərin azlığından şikayətlənir. Respondentlər hesab edirlər ki, gecə əyləncələri də bir məkanda toplansa daha yaxşı olar. Bu gecələr yatan insanları narahat etməz. Avropada ilk gecə meri 2012-ci ildə Amsterdamda seçilib. Zaman keçdikcə bu yeniliyi dünyanın bir çox iri şəhərləri mənimsəyib. Bu London, Paris, San Francisco, Sydney və digərləridir.